Əl-Cabiri, Hafizəullah deyir ki, Rabbani alim o kimsədir ki, insanları düzgün şəkildə tərbiyə edir, onları öyrətməsində, onlara dinlərini öyrətməsində böyük məsələlərdən əvvəl kiçik məsələlərdən başlayır. İkinci, mütəallimun alə səbilin nəcət, nicat yolunda olan öyrəncidir. Əl-mütəallim huvə alə səbilin nəcət muhibbun lil xeyr. Yəni, nicat yolundadır, qurtuluş yolundadır, xeyri sevir və həmçinin dinini anlamaq istəyir. Və Allah Teala'nın və Rasulunun əmr etdiyinə əməl edir və Allahın və Rasulunun çəkindirdiklərindən çəkinir və bu insan nicat yolunda olandır. Və üçüncü sinif insanlar həməcür rua, ətbəu kullu na'iq, yəni yelbeyin, yüngül, cahil, axmaq insanlardır ki, onlar hər gələn, hər səs gələn tərəfə gedirlər. Ən-nayiq huwa alladhi yatasaddaru mayadin ad-daw wa yuqhimu nafsuhu wa yatakallam fi masail laysa 'indahu min al-fiqh. Və burada Şeyx Ubeyd Əl-Cəbiri hafizəhullah deyir ki, na'iq kimdir, o qışqıran kimdir? Yəni dəvət meydanında elmi olmayan, fikri olmayan məsələlərdən danışır. Fi dinə ma yuahhiluhu lil-kalam fiha wa innamā huwa zukhrufu al-qawl. Əhli olmayan məsələlər danışır. Sadəcə sözü bəziyir və müəyyən ifadələr istifadə edir. Və qat yantıqı bil küfriyyət və bəzən dedi insan küfrü sözlər danışır. Və ləkin ətbəuhu la yuməyizun, lakin onun tabiçiləri onu seçə bilmirlər. Liənnəhum ru'a, çünki onlar yelbeyin, düşük, axmaq, cahil insanlardır. Və adunnu hədə rüqubə minallahi ləhum və hesab edirəm ki, bu da onlar üçün Allah Teala tərəfindən olan bir cəzadır, bir bəladır Rabbəni alimləri tərk etdikləri üçün. Onlara Allahın dinini öyrədən, Qur'anı, sünnəni, sələfin fəhmi üzərində öyrədən Rabbəni alimləri tərk etdikləri üçün bir bəladır. Və ona görə belə insanlardan çox yerdə istifadə olunur. Həm dini məsələlərdə və həmçinin qeyri məsələlərdə və eyni zamanda ixtişaşlarda və həmçinin mitinglər olsun və etirazlar olsun. Yəni, bütün bunların hamısı yəni, sələfin yoluna zidd olan məsələlərdir və sələfin yolunda olmayan məsələlərdə də yəni, xeyir ola bilməz. Xeyir ola bilməz. Əksinə, həmişə belə məsələlərin üzərində yəni, fəsad olub. Çünki belə məsələlər çox vaxt xaosa, dərəbəyliyə gətirib çıxardır və bilməliyik ki, əminamanlıq da ən böyük nimətlərdən biridir. Ona görə İbrahim əleyhissalam, yəni Allah Teala'dan dua etdiyi zaman, istədiyi zaman birinci əminamanlığı istədi. Sonra varzuq əhləhu minəl-təmara və sonra onun əhlinə ruzi ver dedi. Və birinci əminamanlığı istədi, sonra ruzi istədi. Yəni bu deməkdir ki, əgər bir ölkədə yəni əminamanlıq olmazsa, orada ruzi də olmaz. Ruzi qazanmaq da mümkün olmaz. Və ona görə yəni əhl-i sünnənin yoluna görə, sələfin yoluna görə yəni bu kimi əməllər yəni sünnəyə və onların yəni, yoluna ziddir. Necə ki, İbn-i Hüseyin Rahimovdan soruşanda bu kimi məsələlər. Deyir ki, hər bir xeyir sələfin etdiyindədir. Sələflər yəni belə bir şey etməyiblər. Belə bir şey etməyiblər. Və əgər ediblərsə, xeyir də, belə bir şey də sələflərdən gəlmədiyi üçün sözsüz ki, bu da düzgün olmayan bir hərəkətlərdir və mənhəc üzərində olmayan hərəkətlərdə də həmişə fəsad olur. Fəsad olur. Ona görə Peyğəmbər s.ə.v. hədisində də buyurulur ki, yəni insanın 40 il zülm görməsi, 40 il zülm görməsi bir gün fitnədən yaxşıdır. Yəni insan 40 il zülm, zalim padişahın zülmünə dözməsi bir gün padişahın olmamasından yaxşıdır. Yəni bir gün olmazsa gün nələr olur? Hər bir fəsad onda yayılır. Ona görə bu kimi məsələlərin həmişə həlli yolu Allaha qayıtmaqdır, duadır, istiğfardır. Necə ki, Həsən-ül Basr Rahimovların yanına gəlirlər o vaxtı. Həccəcə qarşı qalxmaq istədikləri zaman, Həccəcə qarşı və Həsən-ül Basr Rahimovlar onlara nə deyir? Deyir ki, Həccəc həqiqətən zalim idi. 100 mindən artıq müsəlman öldürmüşdü. 100 min. Və bəzilə gətirir 128 min. Çox zalim bir insan idi. Dözülməz bir hallar yaşanırdı.
Və Həsən Basri rəhməhullah yanına gəlirlər və deyirlər ki, qalxmaq olarmı? Və Həsən Basri rəhməhullah deyir ki, Əl-Həccacu ədəbullah. Həccac Allahın əzabıdır. Fələ tədfəu ədəballahi bi əydikum. Yəni, Allahın əzabını əlinizlə dəf eləməyin. Allahın əzabını əlinizlə dəf eləməyin. Yəni, Allahın əzabını əllə dəf etmək mümkün də deyil. Zəlzələ, kimsə zəlzələni, qasırğanı əli ilə dəf edə bilərmi? Xeyr. Və ona görə buyurur ki, fəaləykum bil istikanəti və tədarruq. Və sizin üzərinizə düşən istikanə, yəni ibadəti, itaəti artırmaq və yalvarmaqdır. İbadəti artırmaq və yalvarmaqdır. Və bunun da dəlili nədir? Müminun surəsində Allah Teala buyurur, və ləqəd əxədnəhum bil ədəbi فَمَسْتَكَانُوا لِرَبِّهِمْ وَمَا يَتَضَرَّعُونَ Biz onları əzabla yaxaladıq. Onlar nə Rəbbinə ibadəti, itaəti artırdılar və nə də yalvarıb yaxardılar. Və İbn-i Teymiyyə rəhməhullah deyir ki, baş verən hadisələr o vaxt olur. Bahalaşma günahlara görədir. Hansı ki, o da qədərdən kənara çıxmır. Və Süfyan Suhr rəhməhullah soruşulanda qiymətlərin qalxması haqqında və deyir ki, ucuzluqda, yəni qiymətlərin ucuz vaxtında ruzi verən Allah qiymətlər qalxdıqdan sonra ruzi verəcəkdir. Deməli, məxrəc bütün problemlərdə, sıxıntılarda insanlar məxrəci çıxış yolu başqa-başqa yerlərdə axtarırlar. Əlhəmdülillah, məxrəc çıxış yolu Allahın kitabında, sünnəsində göstərilir. Nə vaxt ki, insanlar qayıdır, həm xeyir, əminəmanlıq olur Quran və sünnəyə və həm içində məsələlər onunla həll olur. Çünki Allah Teala buyurur, فَمَنِ اتَّبَعَ هُدَاءَ فَلَا يَضِلُّ وَلَا يَشْقَى Kim mənim yoluna tabi olarsa, yəni Qurana, Quranda olanlara azmaz və bədbəx olmaz. İbn Abbas radiyallahu anh deyir ki, Allah Teala zəmanət verir ki, kim Quranda olanlara əməl edərsə, dünyada azmaz və ahirətdə bədbəx olmaz. Allah Teala iştifalarını etsin. وصلى الله على نبينا محمد وعلى آله وصحبه وسلم